Kahraman havasın, kahraman oğullar sağlığına. Dərdimi canana dedin, nə dedi? Əraqçıl şərimdə çin-çin telləri. Çəkdim pülmana dedin, nə dedi? Rəhimdən cavab çıxmı, görə o biri bəndin nə gedir? Bahçasında oynar gülünən, gəlmədim burada qalam ilinən. Sən də mənim kimi ney, neçə şirin dilinən. Qaşları kəmana dedin, nə dedi? Yenə rəhimdən cavab çıxmır. Görək ki, o biri bəndini, valeh, necə deyəcək? Deyə sizə can sağlı olsun inşallah, düşmənin ömrü tamam olsun. Deyək, o aşıq yoldaşlarımızın, cavan aşıqların hamısını sağlar.